burcu mən Java streamlər haqqında video çəkib danışacam. İndi ilk öncə streamlərin nə olduğunu başa düşməliyik. Lambda expressionlar da haqqında danışacağıq, çünki streamlərdən istifadə edəndə lambda expressionlardan istifadə etməliyik, yəni. Eee, streamlər haqqında danışmamışdan qabaq ilk öncə yəni biz əvvəl yəni kod yazanda məsələn bizə belə bir tapşırığımız var, məsələn, ədədin 5 dənə ədəd arrayimiz var, içində 5 dənə ədəd var, onun cəmini tapmaq. Yəni sadəcə nə edirik? for loopdan istifadə eləyərək iterate edirik, yəni array-də cəmini tapırıq. Bu ənənəvi qaydada, yəni belə edirdik. Java 8-dən qabaq, Java 8-də artıq streamlər gələndən sonra, yəni işlər daha da asanlaşdırdı. Art artıq biz sadəcə yəni necə eləmək istədiyimizi deyil də, yəni nə eləmək istədiyimizi deyirik stream eləyir yəni onu. Yəni sadəcə deyirik ki, stream, yəni mən bu ədədlərin cəmini istəyirəm. Artıq background-da özü belə bir sum initialize elyir, yəni ə, sıfır qoyur, yəni özü onun üstünə əlavə elyə elyə tapır. Yəni bu artıq da Java-nın background-da elədiyi prosesdir. Sadəcə biz ə, bunu özümüz əvvəllər elyirdik. Artıq indi stream streamlərin vasitəsi ilə eləyəcəyik. Yəni streamlər də bu şey yaradır ki, yəni ə, kodu oxunluq, mən deyirdim ki, kodun oxunanlılığını artırır, readability-sini artırır. Həqiqətən koda baxanda başa düşürsən ki, indi streamdə metodlar olacaq. Yəni o metodların adları da ə, adlarına da baxanda başa düşmək olur. Məsələn, bu metod nə edir, həqiqətən. Bu metod nə edir, bu metod nə edir. Streamlərdən qabaq ə, streamlərə keçməkdən qabaq lambda expressionlar bilirik nədir? Yəni lambda expressionlar bilmək üçün ilk öncə functional interface functional interface'in nə olduğunu bilmek lazım Functional interface odur ki, interface'dir. O interface'in bir dənə metodu unimplemented'dir. Ola bilər, interface'lerde bildiğimiz kimi, yəni default keyword'ü gəlib, yəni default keyword'ü olan metotları artık implement edebilir bilər, yəni bodysi ola Amma biz isti bu functional interface-də ola bilər body-si olan bir neçə dənə metod olsun, amma body-si olmayan bir dənə metod olacaq. Yəni bizim bir dənə belə bir metodumuz olacaq. Bizim elə bir bir dənə belə bir metodumuz olacaq. Qalan bütün metodların body-si olmalıdır. Yəni bu functional interface budur. Və stream-lərdə də görəsiz ki, indi istifadə edəyəndə görəcəksiniz ki, functional interface Yəni çox istifadə olunur. İndi görəcəyik istifadə eləyicə. İlk öncə bir dənə strimlədi nə olduğunu başa düşmək üçün bir dənə bir dənə list yaradıram. İçində 4 dənə rəqəm var. 5 dənə rəqəm var. İndi mən istəyirəm ki tapşırığımız budur ki bizə gələn task budur ki bu streamlərindəki cüt ədədləri tap. Əvvəl necə tapacığız? Əvvəl sadəcə array-in uzunluğuna qədər gedib ə, hər dəfə gələn elementə görə yoxlayacağıq if gələn element bölməsin i bölə 2 məsələn burda sıfıra bərabərsə print elə, yoxdursa heç nə et, həsdən, yəni keçsin. Bir də iterate eləsən till indi bir tanəyə qədər. List bitənə qədər. Amma indi streamlərdə bu necədir? Streamlərdə sadəcə stream class-ın stream class-ından istifadə edirik. Dot .stream dot .stream yazırıq. Baxa bilərsiz. Collection class-ın içindədir. Yəni ona görə də, yəni collection class-ın biz primitiv tiplərdən stream istifadə edə bilmərik. Yəni bunu bir dənə yəni bilin e.stream yaza bilmərik list primitive type deyil, collectiondur və bunun streami var, stream metodları var belədir. Bunu istifadə edirik. Mən istəyirəm ki filter eləyim. Ya yəni, bizə task nə idi? Yəni istirəm deyəndə taskımız o idi ki, cüt ədədləri tapaq. İndi ilk öncə keçəcəyimiz metod filter metodudur. Filter metodda sadəcə filter metod bizdən nə tələb eləyir? Bir içə baxırıq. Stream filter bizdə belə bir şey tələb eləyir. Predicate super bunu implement etməli elə, elə, idi bura gələn class grip onun içinə. Gördüyünüz kimi bu functional interface-dir və bunun bir dənə unimplemented metodu var. Qalan bütün metodları implement edir. Yəni default-dırsa deməli implement metod. Yəni functional interface özü də qoyub annotation-la, yəni bunun bir dənə unimplemented metodu var. Və biz gəlib artıq bu unimplemented metodu elə bil implement edir. Yəni implement edirik deyə parametrləri ötürürük. Arx arxa planda Java artıq bizim yəni nə eləmək istədiyimizi başa düşür və icra edir. Və mənim burada eləmək istədiyim odur ki, mən bura deyirəm ki, əgər 2-yə bölündəndə qalıqı bərabərdirsə 0, hə, hissə. Bunları mən istəyirəm. Yəni bunu istəyirəm və sadəcə bunu mən çap edim forit forit yəni forit çap eləmək üçün istifadə olunur. İndi ə, burada bir şey istifadə edəcəm. sadəcə bilmirəm onu indi onu istifadə edim. yoxsa hə indi istifadə edəcəm. Bildiyimiz kimi system out.println(f). E. İndi istifadə eləmədim əslində demək istədiyim şey, yəni onu deyəcəm nə istifadə eləmək istirdim. Bu sadəcə lambda expressiondır. Bu kod nə edir? Bu kod ə, gördüyümüz kimi bizim belə bir listimiz var. İçində 1 34 56 21 12 gəlir stream. Stream elə bil for generasiyə eləyir də. Yəni belə başa düşmək olar. Yəni for generasiyə eləyir. Yəni də elə bu Bu rəqəmlərin hamısı artıq itribul bir rəqəm olur. Artıq belə olar elə bil. 1 34 56 21 12. Filtra gəl, filter metodu gəlir. E elə bil indi i yazırıq for-da o gəlir e. Baxır buna. Əgər məsələn bu 2-yə bölünəndə birinci e burada olar da belə düşünək. 2-yə bölünəndə qalıq da 0-dır, yox. Gəlir sonra bura. 34 2-yə bölünəndə qalıqda 0-dır. Bəli. Sonra bu 0-dır. Bəli. Bu 0 deyilmi? Yox. Bu 0-dır mı? Bəli. Belə-belə yoxlayır. Background da artıq özü necə yoxlayır? Hansı qaydaya, ən if-dən, if-dən böyükdür, kiçikdir. Yəni artıq bunu biz eləmirik. Sadəcə biz nə eləmək istədiyimizi deyirik, amma necə eləmək istədiyini cavabını artıq öz eləyir. Və heç nə, bunu çap eləsə görəcəyik ki, 1 34, yox, 1 xeyr, 1 yox, 34 56 12 çap olundu. Yəni çünki bu tut adətlər biz danışdıqdı ilk öncə 34 56 12 burada belə bir mən print vermişəm istəsəz siz print elən verib heç bunu verməyə də bilərsiniz əslində belə eləyək Gördünüz ki 34 56 12 çıxdı. Bu sadəcə filter metodu elədi. Yəni bunu bir dənə 2 line 1 line filter metodu sadəcə bu işi gördü. Və forEach də forEach elə bil yəni for fordan ağlınızda saxlayın sadəcə iterate eləyir və hər dəfə System.out.print. Yəni bu metod System class-ın içindəki out obyektinin içindəki print eləm metod vasitəsilə yəni print eləyirik öyrən. Bu bildiyimiz ə, e, belə deyim, ilk ilk metoddur. İndi burada görürük ki, əsən mən istəyirəm ki, bunlar necə deyim, sorted orderdan çap olunsun. Onun üçün sadəcə nə nəyə, edəcəyik? Bunu mən istəyirəm ki, bu qalsın, bir də yazaq. Integer list. dot dot stream that filter Bu səfər tək olan ədədləri istəyirsiniz tapaq. E bölək qalıqlı 2 fərqlidir bərabər 0.sorted order. Nöqtə, .for each kimi system.out.println(y) yeah. Sadəcə burada yenə yalan yazaq. 6 alət düzürük. Ortasında şey də qoya bilərdik. Bu birinci prosesdir. 121. Burada da tək ədədləri çapa verdik. Birində elə bir cüt ədədlər, birində tək ədədlər. İndi bu kodun oxunaqlığı ya yəni, mə ilə gəlir, daha rahatdır. Sadə stream class stream metod. Collectionlar, bu collection stream metodu istifadə olundu. Filter metodunun vasitəsilə, filterin vasitəsilə bu bu verilən şərtə uyğun olaraq Java-nın özü background-da gəldi, baxdı, functional interface-dir. Bu metod boşdur. Bu metodu ötürdük. Bu metod artıq cavab bildi ki, mən chiya bəndən yəni, də yəni düzət edəklər tap bağlayım. Artıq backgroundda bu metodun implement elədi Java-nın. Java-nın özü implement elədi bu metodu və o metod vasitəsilə bizə artıq biz gələn cavabları print elədik. Bu bizim ə, ilk ilk belə deyim eləyəcəyimiz operation idi. İndi belə bir operation da var, onu da eləyə bilərik də map metodu var. Yəni bir də deyəndə çox metod var, sadəcə indi biz bu gün danışacağımız olan metodlardan deyim. İndi belə eləyək. Yenə filter eləyək. İstəyirəm ki hər dəfə metodumuzun sayı çox olsun ki, yəni hamsını bir yerdə bir də yadımıza salmışıq. Süt ədədlərin süt ədədlərin elə bil şeyini tapar nə s tapaq tapardımdı map map nə edir map sadəcə baxaq baxaq bura map bir dənə function gedirik bunun içə. Bu da function interface təbii ki də. Deyir ki mənə göndərsən bir dənə bir şey, mən də sənə bir şey return eləyirəm. Yəni bundan nə başa düşürük? Yəni bundan başa düşürük ki bizim bura burdakı şeylərimiz nə isə bir dəyişikliyə uğrayacaq. Demirəm filtr olunacaq. Bu filtr uğram, o filtr olmaq dəyişikliyə uğramaq deyil. Yəni filtr olmaq sadəcə elə bil hansısa variable-ları, yəni keçirik də, yəni heç yəni baxmırıq elə bil. El, amma dəyişikliyə uğramaq, yəni bu vəraybulumu böləcəm məsələn 3-ə, bu vəraybulumu böləcəm 5-ə. Yəni dəyişikliyə uğramaq od, yəni olan listimin içindəki variable-lar dəyişəcək. Bunun üçün nə edirəm? bun üçün sadəcə heçnə. Bir dənə gəlirəm şeyə. Nə etməyi istədiyimizi deyirik, daha doğrusu. E e b or. E. Dədim ki, cüt ədədləri bir-birinə vurur. Sadəcə bunu dedim. Yəni sənə gələn cüt ədədləri bu metoddan, onsuz da bu metoddan keçənləri vuracaq. Yəni bu metod əgər true verirsə düşəcək bunun true verdiyi value-nu aşağıya. Yox, true verməyəcəksə, hə, yeni value üçün yoxlayıb bu düşəcək aşağı. Yəni bunun true vermədiyi value-lar onsuz da bu elənməyəcək. Belə bir şeydir. Hə, sonra map elədik. Map eləyəndən sonra heç nə print eləyəcək. Sadəcə bir az rəqəmlər böyükdür. e system.out.print system.out.auto.print ln e bərabərlə böyük oldu amma necə edək? Onda belə eləyək. 5 qoyaq. Yox, bunu 6 qoyaq ki, 36 olduğunu görək. Bu 144 də 12 in kvadratı. Bunu da 8 qoyaq, 64 olduğunu görək. 36, 64, 144. Yəni gördüyümüz kimi, yəni bu da yəni belə doğru şəkildə çap olundu. İndi sonra nə edə bilərik? Ə, bu lambda expressionlar vasitəsilə elədik bunların hamısını. Burda sonra lambda expressionlardan əlavə belə bir şey də demək istəyirəm. Method reference deyilən bir şey var. Yəni elə bir lambda expressionlardan da daha qısadır, yəni yazılışı. Elə bir lambda expressionlardan da daha qısa yazırıq. Məsələn, burada bizə belə bir ədədlərimiz var. 36 64. İndi bu rəqəmləri belə eləməyəmin səbəbi də var, çünki bunların şökal təpəcəm, yəni tam ədədlər çıxsın. Natural ədədlər çıxsın daha doğrusu. Mən burada map metodum var. Mən map metodumda gəliblən sadəcə deyirəm ki, mass mass klassının sqrt-dətə desən, sqrt. tat map datmas, mass classının sqrt metodunu istifadə edir. Bir dəqiqə içində. Bəli. Bu nəyidir? Bu mass classının bu iki dənə metod referans oldu ki, sol tərəfdə olan klassına dadı belə başa düşün. Sağ tərəfdə olan onu istifadə elə, onun istifadə etdiyi onun omp classın içində istifadə etdiyiniz metodun adıdır. Elə bil bu bir növ Burda biz Mass classının square metodunu çağırdıq və istifadə elədik. Artıq bura gələn bütün burdan keçən bütün vədlərin elə bil çoxaltsı tapılacaq. Yəni bir növ 6 8 12 kimi. 6 8 12 kimi. Bunu da bilirik double ona görə 6 8 10, 12 kimi. Bu da Mass classımızdır. Mass classımızdan da yəni burada da metod referansı başa saldım. Yəni metod referansı olduğu üçün sadəcə elə bil belə. Bunu da metod referansı ne deyim onda? System.out obyekt. System.out klasının print elen metodu var. System.out klasının print elen metodu var. Yeni eyni onsu da yani printte şey değiştim. Yani bir şey değişmez. Sadece belada də print elen Bu lambda expression'dır. Lambda expressions ama bu uh, method reference. Evet, yes, bu lambda expression, bu method reference, bu da method reference. Sadece indi bu ikisi eyni diye bunları belə farklı yazdım. Uh, sonra uh, ne deyə bilərəm? Uh, ha, bir de bir şey demək istedim. Ha, bu... Biz Gedim axı bunu cav edir. Bu filtrdir, bunlardır. Amma bunlar biz özümüz də eləyə bilərik. Yəni bu bunun içində elədiyim şey mənim özüm də eləyə bilərəm və stimə deyə bilərəm ki, cav implement elədiyik, yox elə bilməyim implement elədiyimi istifadə etə də, yəni belə belə deyə bilərəm. Onu necə? Onu necə eləyirik? Gəldik filtrə baxırıq ki, ilk öncə nə qəbul edir filtr metodu? baxırıq ki predicate belə bir şey. Basırıq üstünə gedirik. Baxırıq ki, bu function interface-dir. Interface istifadə etmək üçün nəyinirik? Qayda nədir? Interface implement eləməli. Götürürəm interface-in adını. Adımı qoyuram class filter implements predicate integers. İndi bizdə integer. Cəhəldəm. Sadəcə unimplemented olan metodu implement eləyirəm. Implement elədim. Sadəcə indi gəlib burada da deyirəm ki, bu deyir ki, necə implement eləməyissən? Yəni nə eləməyissən? Mən də deyirəm ki, mənə gələn integerlərin əgər 2-yə bölündəndə value-su 0dsa, deməli true-dur, yəni deməli true-dur deyəndə deməli şeydir. Mən cüt ədədləri tapmaq istəyirəm. Gəl sadəcə burada bu gəlib sadəcə burada bu filter'ın obyektini yaradıram. Filter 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 equal to new filter objects. Ha, heç nə. sadece sadəcə burada bayaq metod reference demişdim. Filter'ın test metodunu ötürdüm. Filter it is our bu obyekti bu da test metodudur. Ötürdüm. Yəni bu test. Gördüyünüz onsuz yani yəni IntelliJ-də də. show the usage of methods. Burda şey oldu. Yəni burda yana deyə, yəni bircə yan yəni bu, bu metodu istifadə elədik, onu göstərmək istirdim. Hə, heç nə. Bu da yəni eyni nəticə olacaq, heç nə dəyişməyəcək. Amma yəni dəyişməmalıdı. Dəssiniz də elə bizə də o lazımdı, eyni nəticə lazımdı. Cüt ədədləri göstərirmi? Evet, 36, 64, 144 göstərir. Yəni bir növ burda biz hansı metodu implement elədik? Filter metodunu implement elədik. İndi streamlerde belə bir də metod var. Max tab, bak, metodu var streamlerde. Yani ver yani e, e belə deyim de, yani integer list max max bu ne kabul edilir? Bu bu ne liliyedir ki özümüz özümüz tapsın bunu? Yani özümüz tapsın ya da özümüz implement ediyor onu. comparator interface yəni ehtiyacsız bir də klass yaratsam klass compare goymaq çavada da deyəsən belə klass adı var testing nə ödəyək ha outside də klass yaratmalı idik implement bunu implement yox şey oldu bir də bunu götürək implement eləyik. Ya onu götürüb bunu başa düşmürəm ya. Nəysə, sinifin adı yaddımızdadır. Yəni implement edə bilərik comparator. Sadəcə yani onun onun on implement elədiyimizi göstərmək istədim. Yəni o da, da o klasdır. Compare metodu var. Deyir mənə gələn 2 dənə integeri bu bu, bu sıfır qaytarır. Bu sıfır, qatəri, bu, sıfır dəqiq düşünmüyün. Yəni böyükdüsə 0, kiçikdirsə 1 belə bir şey. Yəni əgər bu bundan böyükdüsə, məsələn, 1 qaytarasız. Kiçikdirsə -1, bərabərdirsə 0 belə bir şey kimi düşünün. İndi yəni, mən burada sadəcə ah, integerin compare metodundan istifadə edəcəm. Gələcəm bura. Testing-in obyektini çağıracağam new testing obyektini yaradacam, gəl gələcəm bura. deyəcəm ki. Və testing obyektim var, içində də metodun adına baxaq, compare metodu var. Bu metod vasitəsilə əh, sənə gələn şeyləri çap elə. Sadəcə ə, gördüyümüz kimi max metodu optionaldır. Optional bilirik də Javada optional obyekt, yəni optionaldan optionaldan danışmırıq bu məhpusa, amma sadəcə optional obyekt odur ki, yəni sənə boş obyekt qaytarmır da. Yəni optional qaytarır və sən o obyektin içindən götürürsən. Bəli. Mən deyirəm sadəcə belə də yəni məni şey qaytar. Eee. Ya ya yəni, maksimum qaytar, ya maksimum qaytarıya də elə bir or or else throw. Bu bizə nə qaytarır? Bir də nə baxıram integer. Öz integerimizə də mənim sədə bilərik. Test integer sonra gəlib neyə bilərik oyun tecəri çapa verə bilərik sadəcə gələcəm sot tecəri yox bir dənə bunu belə elədim dey ki bu self implement elədi ki on da bizə şey eləyir. Onun adı nə idi? Self result qaytarır. Bir dənə baxaq implement elədiyimiz şeyə burada hə o 1-in yerinə o 2-ni də yazmalıyıq. 144 gəldik bura. İstimizə baxırıq, ən böyük 144. MB 33 elədim, bu da dəyişməli burada. 33 544 44 Hə, yəni kodumuz işləyir belə. Yəni həç nə, bu qədər. Bu video bu qədər idi. Sadəcə bu videoda streamlərin ilkin başlanğıcında istifadəsini baş salmağa çalışmaq istədim və özümüz streamin içinə qoyacağımız metodları, yəni streamin içinə ötürəcəyimiz lambda expression-ları əslində özümüz də yaza bilərik, onu da göstərdim, amma elə bir bunları cav edir. Yəni bizim burada elədiyimiz, burada bunu çağırırıq burdakı test metodunu. Bunu cavab bizim yerimizə eləyir. Bilmirəm tam olaraq hansı qaydaydan eləyir. Yəni gəlir imeno bizim kimi 2-yə bölür, 0-a bərabərdirsə yoxlayır mı? Yəni amma cavab eləyir, yəni. Bu qədər. Bu video bu qədər idi. Baxdığınız üçün çox sağ olun.